yetirməsi, Qəbələ İdman Klubun təmsilçisi, qarışıq döyüş növü üzrə dünya çempionu Nərman Abbasov növbəti yarışdan birinciliklə vətənə qayıdı. Təcrübəli idmançımız Rusiyanın paytaxtı Moskvada təşkil olunan MMA üzrə Fight Night Global turnirində qüvvəsini sınayıb. Yarışda yüngül çəki dərəcəsində çıxış edən Abbasov Rusiya təmsilçisi Dmitri Qorobets ilə qarşılaşıb. Yaxşı, hazır prosesləri yaxşı getdi, yəni, tərəflər çıxmışdı. Şükür yəni, çox rahat keçdim. Komandanın baş məşqçisi Şəhriyar Abbasov idmançımızın döyüşündən razı qaldığını, yol verdiyi bəzi səhvlərin üzərində çalışdıqlarını qeyd edib. Əlbəttə, Nərman planlı şəkildə 3 raundu hiss eləmədi. Yəni, biz planı sırf güləş üzərində qurmuşdu. Məşqçi olaq Nərmanın döyüşü istiqamətli. Əlbəttə, Nərman planlı şəkildə 3 raundu hiss eləmədi. Yəni, biz planı sırf güləş üzərində qurmuşdu, o formada getdi. Düzdür, əlbəttə, başqa sistemdə olsaydı, B variantı da var idi ki, Nərmanla başqa cür işləyə bilərdi. Bu birinci variant, A variantı normal qaydada getdi, yəni bizi planlaşdırıq müşəkkilə getdi. Ona görə də axıra kimi bir tempdə elədi ki, nə riskə getməli, nə də artıq işləməli ki, ilk Nərmanın mərhələni keçmək lazımdır. Nərman elə pikdədir ki, bugünkü top 10-luqda olan döyüşçü olduğuna görə orada zəif idmançılar yoxdur. Hər an, hər dəqiqə nəsə ola bilər, insanın bir səhvini, insan sonra tutulayıb, onun 5-5 manusa çəkirdilər və o çox arxaya gedə bilər, ona görə Nərman ancaq olmaq lazımdır. Onun da mənfi tərəfləri var, yəni onu biz bilirik, orada səhvlər nədə bıraxılır, o səhvlər üstündə işləmişik ki, o səhvlər bir daha olmasın, Nərman şimpiyon olsun, Azərbaycanı sevindirsin. Qeyd edək ki, bu Nərman Abbasovun keçirdiyi 20 döyüş ərzində qazandığı 17-ci qələbə olub. Təbriz Məhərrəmoğlu, Elnur Ağayev, Nigar Lətifqızı, Bölgə TV.